dili öyrənmək yaxşıdır amma, öz ana dilini bilməmək günah. İnsanlıq dünyanın baxışıdır amma, dil ilə açılır həyata sabah. Bir gün uşaqların müdafiəsi günüdür. Əziz uşaqlar, bu gözəl gün münasibəti ilə hər birinizi təbrik edirəm. Bu yaxınlar, uzaqlar. Ana sözünü, vətənin hər qarış yerin sevməyə, bu dilə tanıdı millət özünü, başladı həyatı və dərin sevməyə. Xoşbəxt olsun uşaqlar. Xoşbəxt olsun uşaqlar. Bayramımız bu dildən gəldi, hopdu ruhumuza, canımıza o, vətənə məhəbbət odu yüksəldi, yeridi damara, qanımıza o. Kəmalımıza, ürəyi oxşayan xoş nəfəsindən yaxşı din sarayı amalımıza. Xoşbəxt olsun uşaqlar. Xoşbəxt olsun uşaqlar. Ana dilini bilməyən kimdir, onun varlığı da vətənə yaddır. Bu dil dərmanımız, bu dil həkimdir. Bu dildə danışan vətənə övladdır.